yerdə avtomatlaşdırma, rəqəmsallaşdırma, süni intellektin inkişafı. Buna ona görə həvəs kütləvi və uşaqlıqdan olmalıdır. Bunun üçün sizin təhsil naziri, elm və təhsil nazirliyin bu layihəsi olduqca təqdirə layiqdir. Bizim uşaqlarımızın necə istedadlı olduğunu gördüm və mən çox məmnun oldum ki, bütün yaş qrupları burada təmsil olunub və kifayət qədər maraqlı işlər qoyurlar. Bu da onların gələcəkdə həm motivasiyalarına, həm də yeni biliklər almağa həvəsləndirəcək. Buna görə mən çox şadam ki, Azərbaycanda belə bir proyekt hazırlanıb və gün-gündən də inkişaf edir. Hal-hazırda elmlə təhsilin inteqrasiya olunması, orta məktəbdə formal və qeyri-formal o təhsil kontekstində və çərçivəsində bu sistem ideologiyasının, yəni sistem ideologiyasının arxasında birisi ki, elm durur, riyaziyyat durur, mühəndislik durur və s. Ona görə də bütün bunların hamısının bir təhsil deyək ki, formatında bütün bu gənclərdən belə bir his yaratması, həvəs yaratması, motivasiya yaratması, bütün belə deyək ki, resursların bu işə yönəldilməsi, mən sevinirəm ki, Azərbaycanda yeni nəsil formalaşır.